Məişət tullantılarının atılması məqsədilə evdən çıxmaq üçün icazə tələb olunmur. Lakin vətəndaşlar bu hüquqdan sui-istifadə etməməlidirlər. Onlar məişət tullantılarını atdıqdan dərhal sonra evə qayıtmalıdırlar. Müvafiq icazə olmadan evdən çıxan vətəndaşlar evə qayıtmaqla bağlı polisin tələbini dərhal və sözsüz yerinə yetirdiklərində onlar cərimə olunmurlar. Yalnız xəbərdarlıqla kifayətlənilir. Azərbaycan Respublikasının Mülki Prosessual Məcəlləsinin 19-cu maddəsinə əsasən yaxın qohumlar anlayışına nənə-babalar, valideynlər və övladlığa götürənlər, doğma və ögey bacı qardaşlar, ər-arvad, uşaqlar, övladlığa götürülənlər və nəvələr aid edilmişdir. Xüsusi karantin rejimi dövründə taksi xidmətləri, hüquqi şəxslər, hüquqi şəxs yaratmadan sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxslər və onların işçiləri, habelə şəxsi avtomobilləri ilə sərnişin daşımanı həyata keçirmək üçün fərqlənmə nişanı almış vergi ödəyiciləri tərəfindən göstərilə bilər. Həmin şəxslər barəsində məlumatlar elektron imzadan istifadə edilməklə icazə EGOVAS məlumat portalına daxil edildikdən sonra onların hərəkətinə icazə verilir. Digər hallarda taksi xidmətlərinin göstərilməsi yol verilməzdir.